Ermənistanın baş naziri Nikol Paşinyan əslində kimdir? Zəhmət olmasa videoya keçməzdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Nikol Paşinyan 1 iyun 1975-ci ildə Ermənistanın Tavuş regionunun İcevan şəhərində anadan olub. Ona 2-ci Dünya müharibəsində həlak olmuş ata-babasının adı verilib. Onun atası Vladimir Paşinyan futbol və voleybol məşqçisi, həmçinin idman müəllimi kimi işləyib. Nikol 12 yaşında olarkən onun anası dünyasını dəyişib və ona atasının ikinci arvadı olan Ögey anası Yerjanik böyüdüb. Nikol məktəbi 1991-ci ildə bitirib. Ermənistanda Qarabağ hərəkatı zamanı Paşinyan tələbə etirazları, yürüşləri və nümayişlərini təşkil edirdi. Onun özü Qarabağ müharibəsi zamanı orduda xidmət etməyib, çünki onun özündə böyük iki qardaşı müharibəyə yollanmışdılar və qanuna görə onun orduda xidmət etməsi məcburi deyildi. Paşinyan 1991-1995-ci illərdə qədər İrəvan Dövlət Universitetində jurnalizm üzrə təhsil alıb. Əlaçı tələbə olmasına baxmayaraq, universitet rəhbərliyini açıq şəkildə tənqid etməsinə görə onu məzun olmasından biraz qabaq universitetdən qovublar. 2015-ci ildə verdiyi müsahibədə Paşinyan özünü daha çox jurnalist kimi hiss etdiyini bildirib, çünki siyasətə də jurnalizmdən gəlib. Paşinyan həyat yoldaşı jurnalist Anna Akobyan ilə universitetdə təhsil alarkən tanış olub. Məryəm Şuşanlı Arpinə adlarına qızları və Aşot adında oğulları var. Oğlu Aşot 2018-2019-cu illərdə Dağlıq Qarabağdakı Ermənistan qoşunlarının tərkibində xidmət keçib. Paşinyan yoldaşı ilə hələ də rəsmi nigah bağlamayıblar, onların kilsə nigahları da yoxdur. Anna Hakobyan 2012-ci ildən bəri Aykəkan Jamana qəzetinin baş redaktorudur. Paşinyan bildirib ki, bir gün Anna Hakobyan ilə Erməni Apostol kilsəsində nigah bağlayacağına ümid edir. Paşinyan doğma erməni dilindən başqa rus və ingilis dillərini bilir. İxtisasıca jurnalist olan Paşinyan 1998-ci ildə öz qəzetini qursa da bir il sonra bağlanmışdı. O dövrün Milli Təhlükəsizlik Naziri Serj Sarkisyana böhtan atmaqda təqsirlənərək bir il həbs cəzasına məhkum edilmişdi. 1999-2012-ci illərdə Hakəkan Jamana qəzetinin redaktoru olmuşdu. Ermənistanın birinci prezidenti Levon Terpetrosyana rəğbət bəsləyən Paşinyan, ikinci prezident Robert Köçəryan, müdafiə naziri Serj Sarkisyan və onlara müttəfiq olan oliqarxları çox tənqid edirdi. Paşinyan Terpetrosyanın açıq tərəfdarı idi. O, 2008-ci il prezident seçkilərində siyasi geri dönüş etmiş, lakin geniş səs saxtakarlığı və zorakılıq şəraitində Serj Sarkisyanı uduzmuşdu. Atəşli çıxışları ilə diqqət çəkən Paşinyan 1 mart 2008-ci ildə seçkilərdən sonrakı etiraz aksiyalarında əhəmiyyətli rol oynayıb. Kütləvi ixtişaşlar təşkil etməkdə təqsir olunan Paşinyan 2009-cu ilə qədər gizlənib. O, mübahisəli şəkildə 7 il həbs cəzasına məhkum edilmişdi. Bu addım siyasi motivli kimi qiymətləndirildi. Paşinyan ümumi amnistiya çərçivəsində 2011-ci ildə azadlığa buraxıldı. 2012-ci ildə isə Terpetrosyanın geniş müxalifət koalisiyası olan Ermənistan Milli Konqresindən parlamentə seçilmişdi. Paşinyan siyasi arenada Terpetrosyandan ayrılaraq mülki müqavilə partiyasını qurdu. Paşinyan digər iki müxalifət partiyası ilə çıxış yolu ittifaqını qurmuş 2017-ci il parlament seçkilərində demək olar ki 8% səs topladı. O, baş nazir Serj Sarkisyanı və hökumətini istefaya məcbur edən 2018-ci Ermənistan inqilabının lideri idi. Paşinyan 2018-ci ilin may ayında baş nazir seçildi. Paşinyan dövründə Ermənistanda demokratiya, mətbuat azadlığı və korrupsiya ilə mübarizə əhəmiyyətli dərəcədə yaxşılaşdırdı. Ermənistan iqtisadiyyatı da post-sovet məkanında ən sürətlə inkişaf edən iqtisadiyyatlardan birinə çevrildi. Paşinyanın xarici siyasəti rusofob və qərbmeyli olaraq qiymətləndirilir. Paşinyan 2-ci Qarabağ müharibəsində Ermənistana rəhbərlik etmişdir. Müharibə Azərbaycan ilə Ermənistan arasında baş tutan Qarabağ münaqişəsi çərçivəsində baş verən ən son və əhəmiyyətli hərbi münaqişə idi. Paşinyanın Azərbaycan prezidenti İlham Əliyev ilə birinci görüşü zamanı Qarabağ münaqişəsinin dinc yolu həlli üçün yeni addımların atılması barəsində razılıq almışdı, lakin Paşinyan hökuməti və Mərkəzi Xan kəndində yerləşən qondarma rejim aldığı qərarlar, o cümlədən etdiyi populist və irredentist çıxışlar səbəbiylə tərəflər arasında vəziyyət gərginləşdirdi və nəticədə müharibə başladı. 9 noyabr 2020-ci ildə Paşinyanın da imzaladığı üç tərəfli atəşkəs bəyannaməsi ilə 44 gündən sonra başa çatan müharibə Ermənistan tərəfi üçün əhəmiyyətli insan, maddi və ərazi itkiləri ilə nəticələndi. Müharibədən sonra Paşinyan etirazlarla üzləşdi və Rusiyanın vasitəçiliyi ilə Azərbaycanla imzalanan atəşkəsə görə onun istefa etməyi tələb edilmişdir. Etirazlara və 40-dan çox yüksək rütbəli hərbi zabitin onu istefaya çağıran bəyanatına baxmayaraq Paşinyan siyasi hakimiyyəti təhvil vermək çağırışlarına müqavimət göstərdi. Paşinyan 25 aprel 2021-ci ildə iyun ayında növbədənkənar seçkilərin keçirilməsi üçün rəsmi istefa verdiyini elan etdi.
Buna baxmayaraq o seçkilər keçirilməyənə qədər baş nazir vəzifəsini icra etdi. O 2021-ci il seçkilərində bütün səslərin yarısından çoxunu qazanaraq qalib gəldi və hazırda da Ermənistanın baş naziridir. Erməni mətbuatında tez-tez onun əslən Azərbaycanlı olduğu Azərbaycan agenti olduğu kimi fikirlər səsləndirilir. Bəs siz necə düşünürsünüz? O həqiqətən mi agentdir?